Akşamınız xeyir olsun. Akşamınız xeyir olsun Zahir Bey. Keyfiniz, əhvalınız necədir? Teşekkür ederim. Sizə artık edin. Artık neçə kaç illərdir Türkiyədəsiniz? Artık Türkçə başlamaq istəyirsiniz danışmağa? Yox, mən öz ana dilimi heç vaxt unutmaram. Ay, sağ olun. Kimler buradadır? Sizə deyim, Eduard buradadır. Bizim dünya və Avropa çempionu öz tələbəsi ilə. İlhamə xanım buradadır. Nərmin Kərimbəyova buradadır. Və Həci buradadır. Nadir Bayramlı. Və... çox dəyərli insanlar və çox dəyərli sənətçilərimiz orada. Ən yaxın sizə burada kimdir? Özü desin. Tanıdınız? Mikrofona danışır. Aygün deyil. Aygündür. Aferin. Baxaq görək odur. Şəkili göstərək görək odur. Aygün. Bu görüntüyə bax, bu görüntüyə, bu qızdır. Bəli, bəli. Səsi də verək. Heyif, heyif ki xanım sənətdən uzaqlaşdı, getdi, hara getdi deyəcəm onları. Şəkillərini göstərək, indiki halını. Bu İlhamə xanımla olan vaxtıdır o vaxtlar. İndiki, aha, göstərək, yenə də İlhamə xanım var burada. Rəfiqə imişsiniz siz, həm də yaxın. Bunlardan çıxaq, gələk indiki halına. Yo, bu yenə də indiki halıdır. İndiki halıdır. Amma indi orada Türk sanat müziği ilə bələdiyyədə olan bir qrupda orada. Qalsın burada. Bəli, bəli. Bir uşağı da var. İki uşaqdır. İki qızı var. Allah saxlasın. Var yenə də görüntülər. Var, çoxdur şəkilləri. Verək bir-bir. İki qızı var. Aygün xanım. Bəli, Zahir Bey. Bax, indi də siz Aygün xanım kimi əyləşərdiniz burada. Sizi də təmtərahlı təqdim edərdik, öz mahnılarınızı oxuyardık. Niyə çıxıb getdiniz? Aykı vurdum. Əslində, sənətçə içici olmaq istəyərdim. Azərbaycana, ölkəmə dönmək istəyərdim. Amma işə həyat şərtləri. Ailə qurdur. Ailəm burada, bəli. Həyatımı burada davam edirəm. Çox şükürlər olsun. Devlet xorunda çalışıram. İndi siz orada tamaşaçılar tanımayacaq axı siz. Siz İradə xanım da çıxdı, getdi, neçə illərini burada qurban verdi təbii ki. Mən də hərdən dava edirəm İradə İbrahimova ilə. İradə xanım bizi sənəti qoydu, çıxdınız, getdi, sizi sevənlər nə qədər var burada, heyf, getdiniz, deyir, ailə əsasdır. Ya, sənətlə ailəni bərabər yürüdən insanlar da var. Amma həqiqətən də ölkəmin yerini heç bir ölkə vermir. Mən bunu söyləyim sizə. Əsas ailədir. Düz deyirsən, kariyer əsad olar boş şeylərdir. Əslində... Yox, boş deməyək. Boş deməyək. Xeyir, xeyir. Bəs onda niyə ailəni üstün tutduz? Kariyeranı edirdiniz də, kariyera. Mən sənətimə də burada davam edirəm. Mən başqa işlərdən də məşğul oluram. Söz yazarlıq edirəm, bizim... Dəstəkarımız Pərviz Mahmudunla bərabər ikisi. Siz Türk vətəndaşı ilə ailə qurdunuz da, Aygün xanım? Bəli, bəli. Bir könüldən min könülə aşıq olmaq o hər şeyin ən əsasdır da. Orada bir yoldaşınız nə işindədir, harada işləyir? Biraz məlumat verək. O özəl şirkətdə işləyir. Mən də çox şükürlər olsun, böyük bir fasilədən sonra dövlət xoruna qəbul oldum, çalışıram və bizim bölgədə, bələdiyyədə kənd konseyimiz var, qadın kənd konseyi. Həyat yoldaşıdır. Orada mədəniyyət şöbəsinin, yox, mən özüm, mədəniyyət şöbəsində üzvəm, tədbirlər keçiririk. Bu dəqiqədə bir tədbirdəydik, məcbur çıxdım. Hətta şu an səhnədə Ayça Bingöl var, teatr
sənəti, belə bir tədbirlər də təşkil edirik. Ayyu hanım, sizin yerinizə bir aparıcı kimi istər, radio istər, televizyon, çox pis oldum, peşman oldum ki, indi ailə qurmaq gözəldir o heç, amma o sənətli oxumaq, o tərziniz, o ifaçılığınızı heyif ki, burada dondurdunuz Azərbaycanda. Təşəkkürümü bildirirəm, uşaqlarınızın üzündən öpərsiniz. Çox təşəkkür edirəm. Öpürəm, bağrıma bastıram. Eş olsun sizlərə. Sevirəm vətənimə hamınızı. İlhamə səni çox sevirəm. Tamam. İlhamə xanıma bir sürpriz etdik. Çox sağ olun. Ayyu xanım idi.